Nədir orada məsələ demişdiniz? Problem onda idi ki, dişi çıxarmaq üçün 2 və ya artıq iynə vurdular, heç bir təsir eləmədi. Amma köklərdə qırılma baş verdi, birini çıxartdılar, qalanları qaldı. Bəs bizə bayaq nə dediniz? Dedim ki, çıxaranda ağrı olacaq, siz də dediniz ki, olmayacaq. Sonra dediniz ki, olmayacaqsa videonun sonunda deyəcəm. Bəli, əgər olmayacaqsa sonunda deyəcəm, olsa da deyəcəm. Siz də dediniz ki, əgər ağrı olsa onu paylaşacağam demişdi səhifədə. Yəni ağrı olsa da olmasa paylaşılacaq bəli, video. Bəli, mən də girib bəyənəcəm. Bəli, kommentə yazarsınız altında. Bəs bizə harda görüb gəlmisiniz? YouTube'da. Platformasından. Aha. Bəs sizcə ağrı olacaq yoxsa yox? Olacaq. Olacaq deyirsiniz. Yəni o qədər əminsiniz ki, o qədər incidiblər sizi. Bəli. Amma mən də sizə yenə 100% əminliklə deyirəm ki, ağrı olmayacaq. İnşallah. Baxaq. Baxaq. Bizim köməkçi assistent qızlara deyirsiniz ki, yaman qorxursunuz, hə? Bəli. Yəni özdə ağrı olacaq deyə illaki də belə. Bəli. Amma ağrı bir iynə batdığı ağrılar olur da, bir iynənin yeri ağrır. Yəni iynənin batdığı yerlər. Bəli. Buna da reaksiya versə o da olmasın deyirsiniz yoxsa? Bəli. Yəni çünki bundan əvvəl iynə vurub çəkiləndə, yəni bir kökünü çıxartmışdılar, yəni ağrıdan yəni dözmək olmurdu. Diş keymirdi ümumiyyətlə. Bir baxaq. Sonunda da nə danışırsa biz heç kəsin danışığını kəsmərik. Olduğu kimi də verəcəyik götürək. Tamam. Bu diş kökünü buradan çəkib çıxartmalıyıq. Qırılıb qalmış bir diş köküdür. Biri çıxıb, biri qalıb. Amma dibi də göründüyü kimi tərs armud kimi, yəni tərs konus kimi deyək, nədirsə belə bir şey. İndi bunu çəkməyə çalışacağıq. Bir baxaq. Ağrı varmı? Dişin kökü bu. İçində də bir kista ilə özünə görə böyük bir kista sayılır. Yerini təmizlədik. Bağlı indi sıxdı. Necə idi vəziyyət? Yəni ümumiyyətlə yəni heç nə hiss eləmədim. Həqiqətən dedikləriniz Mən qızlara danışırsınız orada. Mən getdim. Sağ olun. Sağ ol doktor. Deməli, dediniz ki, videodan, yəni axırında bütün fikirlərimi deyəcəm. Buyurun, sizə iştirik. Yəni fikirlərim odur ki, əgər dişlərini çəkdirmək istəyən pasientlər əgər hər hansı bir belə bir qorxusu varsa, tam ağrısız, heç nə hiss eləmədən gəlib dişlərini ertəkin doktorun yanında çıxarda bilərlər. Tam əminliklə deyirəm. Bəs siz tam əmin idiniz ki, keyməyəcək. O necə? Çünki dəfələrlə belə hal baş verib, yəni keyməyib, yəni ağrı hiss eləmişəm, dözmək olmurdu. Amma bu dəfə yəni ümumiyyətlə heç nə hiss eləmədim. Videoda nəyəsə kəsmədik. Xeyr. Keçmiş olsun. Sağ olun.